vəziyyəti çox ağırdır, yaraları çox böyükdür, 7 dənə yara var bədənində. Hələ onun birini yüzdə göstərəcəm, onların dizlərimdə var. Kanalımıza müraciət edən yardımlı rayon Şıx Hüseynli kənd sakini İlkin Qaraşov deyir ki, fəhləlik edib ailəsinə pul qazanırmış. 2017-ci ildə qazıntı işləri apararkən torpaq uçqununun altında qalıb. Hadisə nəticəsində İlkinin beli sınıb. Buna görə də qurşaqdan aşağı ayaqları işləmir və yataq xəstəsi olduğundan bədənində yaralar əmələ gəlib. Bakıda Qaradağ rayonu Lökbatan qəsəbəsində 1-ci massiv 4-cü küçədə kirayədə yaşayan İlkin deyir ki, ailəsinə baxa bilmir. Dəfələrlə müalicə almaq üçün hər şeyini, hətta evini belə satdı. Deyən İlkinin artıq heç nəyi qalmayıb. İşləyə bilmədiyinə görə övladlarını məktəbə göndərə bilmir. Dövlətdən aldığı kiçik məbləğdə təqaüdlə dolana bilmədiyini deyən İlkin xeyirxah insanlardan kömək istəyir. Mən Qaraşov üçün xamba boğulur. Yardım rəniş, seni kənd sakin, 32 yaşım var. Ailəliyəm, 2 az yaşlı övladım var. 2017-ci ildə təndir torpağı qazarkən torpağı sunun altında qalmışam, deyim deyim. Ayaqlarım qurşağdan aşağı, göbədən aşağı işləmir. Sizdən xarş edirəm, mənə kömək edəsiz. 3 ildir ki, ağır yataq xəstəsiyəm. 3 ildir ki, özəl xəstəxanalarda, çox xəstəxanalarda müalicə almışam. İndi isə imkanı tükərəm. Hər nəyin yüz var, samısı mənə xəstəliyimə görə satıblar. İndi adı bir spitika çəkim yoxdur. Bizimi buradan tuturan xeyrsiyyələr insanlara, atalara, analara, bazı qardaşlara məni bir yerində, çətin gündə tək qoymayın. İmkansızlıqdan münazələni davam etdirəmiyim. Yataq yaraları çoxdur. Nə münazələ etdirə bilmirəm, nə kiraya yer, kiraya haqqım verə bilmirəm, nə övlətlərimi məktəbə göndərə bilmirəm. Övlətlərim də təhsildən uzaqdır. Qalmışam çıxılmaz vəziyyətdə. Vəziyyətimlə bağlı, bu problemlə bağlı çox dövlət məmurunu, çox sizə yerlərə müraciət eləmişəm, çox qapı döymüşəm, amma səsmə səs verən olmuyor. İndi isə son ümidim göydə Allah, yerdə əziz xalqıma, mərhəmətli yerdə Allah sevgisi olar xalqıma. Gəlir. Vəziyyəti çox ağırdır, yaraları çox böyükdür, 7 dənə yara var bədənində. Hələ onun birini yüzdə göstərəcəm, onların dizlərimdə var. Sonra başqa bədənin ayaqlarının hər yerində var, yan tərəflarında var. Dövlətdən aldığım puldakı mənim sizlə mən bağışlayınız pamfresimə, təmizlik ləvazimatıma, altına sərdən kriyopiya çatmır. Sizdən xahiş edin, mənə dəstək olasınız, kömək edəsiniz.